Amerikalı bəstəkar 3 dəfə Emmy mükafatının sahibi olmuş Adam Schlesinger 52 yaşında koronavirus infeksiyasından dünyasını dəyişib. Schlesinger bir həftədən çox New York'da xəstəxanada müalicə alıb, musiqiçi çərşənbə günü səhər saatlarında dünyasını dəyişib. Qeyd edək ki, bəstəkar həmçinin ən yaxşı yeni artist nominasiyası üzrə Grammy, 1997-ci ildə isə Nə Edirsən filmindəki kompozisiyasına görə Oscar və Qızıl Globus mükafatçısı olub. Schlesinger Fontaines of Wayne və Ivy qrupunun yaradıcısı idi.